Dolayı dövlətimizin başçısı Azərbaycan adla ilk ROPAC tipli gəmi bəraları haqqında məlumat verildi. Unikalığı ilə seçilən bu layihə ilk dəfə Xəzərdə yeni ROPAC tipli gəmi bəraları istismara veriləcək. Azərbaycan ağılı iç ropak tipli gəmbəri sərnişin avtomobil və dəmir yolu vaqonlarında daşıyacaq. Ümumilikdə 2013-cü ildən bəri donanmanın yenilənməsi istiqamətində aparılan işlər nəticəsində 18 yeni gəmi alınaraq istismara verilib.